Sırada bir reportajımız var, sadece bilmirəm necə sizə təqdim edeyim ki, əhvalınıza mənfi təsir göstərməsin. Amma nəfəsim çatmır, kömək edin. Bu koronavirusla mübarizənin görünməyən qəhrəmanlarının hər gün eşitdiyi sözlərdir. Bir anda rahat nəfəsi aldığımız zaman min bir çətinliklə alanları görməyə və ən əsası xəstəlik var bəyəm. Əşi boş söhbətdir deyənlər ekrana daha yaxın əyləşdirlər, vəziyyətin nə qədər ciddi olduğunu, hansı təhlükə ilə qarşı-qarşıya dayandığımızı əməkdaşımız Ayşəm Rüstəmovanın reportajından bir daha görəcəyik, izləyək. Çox əziyyət çəkirlər və onların ilk dediyi sözlər odur ki, boğuluruq, bizə kömək edin. Və əgərləri siz evdə oturaraq bizə kömək eləməsəz, bu vəziyyət çox faciəvi bir şəkildə qutara bilər. İnsanlar başa düşdün ki, evdə darıxmaq, reanimasiyanın dörd divarı arasında darıxmaqdan çox yaxşıdır. Nə gün övladlarınızı görmürsünüz? Mən artıq bir aydır görürüm. Artıq bir aydır ki, görmürəm evdə anaydayım mən. Biz onların yerində olmaq istəyirik. İstəyir yerimizdə olaq, uşaqlarımızın yanında olaq, amma darıxaq. Tam 12 saat bizim həkimlərimiz bu geyimlə fəaliyyət göstərirlər. Və mən ümidəm ki, daha ümidəm deyilər, mən əminəm ki, biz qalib gələcəyik, mütləq. Bugün koronaviruslu xəstələri çəkəcəyik cümləsini eşidəndə adını gündə 100 dəfə oxuyub, 100 dəfə dediyim sözü anlamaqda çətinlik çəkdim. Koronavirus deyib dəqiqləşdirənə qədər tərəddüd, təşviş, həyəcan, bu qəbildən olan nə qədər his varsa hamısını keçirdim. Ancaq dəyərdi. Mübarizənin görünməyən qəhrəmanlarını göstərməyə, bir anda asanca aldığımız nəfəsi min bir çətinliklə alanları görməyə və ən əsası xəstəlik var bəyəm, əşi boş söhbətdir deyib şəhər əfsanəsi yayanları inandırmağa dəyərdi. Əlimdə gördüyünüz geyimin adı skafandırdı və onun adını demək elə çətindir. Ancaq deyim ki, içində olmaq, nəfəs almaq, danışmaq bundan qat-qat daha çətindir, iki qat çətindir. Və bugün bu geyimi mən artıq üçüncü dəfədir geyinirəm, üçüncü dəfədir dəyişirəm və məqsədim Azərbaycan televiziyası olaraq məqsədimiz sizə koronavirusla bağlı həqiqəti göstərməkdir. Əslində həqiqəti xəbər lentlərinə baxanda ölənlərin sayından az çox dərk etmək olur. Ancaq ona inanmaq, vəziyyəti ciddi qəbul etmək görünür bəziləri üçün elə də asan deyil. Evdə qalmayıb ad gününə tələsənləri, apteka gedirəm deyib lökbatandan binə qədiyə gələnləri, alışveriş üçün 2 saat kifayət deyil deyib sosial şəbəkəni başına götürənləri nəzərdə tuturam. Sadəcə bir cümlə ilə ifadə edeyim ki, bir saat ərzində 12 xəstə qəbul həyata keçirmişik. Bu xəstələrin içində təbii ki, ağır xəstələr də var. Bu xəstə sayının azalmasının tək yolu vətəndaşlarımızın karantin qaydalarına ciddi şəkildə riayət olunması. İnanın ki, xəstəni müalicə eləmək, bir xəstəni müalicə eləmək 100 xəstəni qorumaqdan çox daha çətindir. Bu çətinliyi isə sözlə ifadə etmək olmur. Yaşlı, onsuz da xroniki xəstəliyi olan narahat adamlar süni nəfəs aparatlarından asılı, yaşamaq uğrunda mübarizə aparır. Danışmaqdan söhbət belə gedə bilməz, ancaq yorğun, solğun simaları çəkdikləri bütün ağrıları ifadə edir. COVID-19 xəstələrinin müalicə olunduğu xəstəxananın reanimasiya şöbəsindəyəm. Burada bir neçə ağır xəstələr müalicə alırlar və burada onları görərkən bir şey ağlıma gəlir. Bəlkə də hər hansı biri parkda oturarkən bu xəstəliyi yoluxur, bəlkə də hansısa birinə nəvəsi, bəlkə də hansısa biri avtobusda elə tutacaqdan tutarkən xəstəliyə yoluxur. İndi artıq bunun fərqi yoxdur, sadəcə onlar fərqinə varıb ki, koronavirus nağıl deyil, iddia deyil, koronavirus reallıqdır və mübarizədir. Hətta həkimlər onu müharibə adlandırır, hansı ki onlar bugün bu müharibənin ön cəbhəsində dayanıblar. Məsələn, bizim bu xəstəmiz neçə gündür süni tənəfəs aparatındadır. Onda həyat əlaməti gördük ki, artıq nəfəs ala bilir, aparatdan ayırmışıq, indi başının üstündə dayanmışam. Çöldən ona nəfəs verməklə təkib edirəm ki, görək necə, nə qədər, neçə saat bu özünə gələcəkdir. 15 gündür belə başa düşdüm, siz evlatlarınızı görmürsünüz. Artıq gün itirmişik. İnanırsınız, bizim üçün həftənin bütün günləri eynidir.
səhər işə gəlirik, axşam otelə gedirik. Yəni o da çox bir yaxşı ideyaydı ki, bizi ailəmizdən tərcid ediblər. Çünki hər dəqiqə ailəmizi yoluxdura biləcək təhlükəsindən üzə qalmırıq. Çətindir. Uşaqlarım, 3 uşağım var. Onlardan ayrı olmaq mənim üçün çox çətindir. Balacamın 5 yaşı var. Ancaq görüntülü danışmaqla. Yəni biləndə ki 3 dəqiqəlik məsafədədir uşaqlarım, amma gedib görə bilmirəm. Bu bir dəhşətdir. Həkim deyəndə yəqin çoxumuzun ağlına ağ rəng gəlir. Koronavirus yayılandan bəri bu ağ təkcə xalatlarının yox, həm də alınlarının rəngidir. Ancaq biz evdə qalmayıb ağ elədikcə ağ günlər gəlməyəcək. Əksinə qanımız qaralacaq. Bilirsiniz problem nədədir? Yəni bu xəstəliklə hələ heç kim bütün dünya rast gəlməmişdir. Məcburuq biz öz xalqımıza öz borcumuzu verməliyik və axıra kimi nə lazımdır biz tərəfindən, bütün kollektivimizdən, bütün xəstəxana, yəni ayaq üstündədir, hamı işləyir, hamı işə gəlir. Xahiş edirəm sizdən, bir həkim kimi, bir ana kimi, bir övlad kimi, birinci növbədə özümüzə görə, ikinci növbədə bizə görə, evdən çıxmı. Yəni biz bu, həqiqətən indi, biz elə bil ki, müharibədəyik. Boğuluram, nəfəs ala bilmirəm, kömək edin. Xəstənin vəziyyətinin ağırlaşmasının ilk cümlələridir. Müsahibim həkimlər deyir ki, ağciyəri bu vəziyyətə qoyan ikinci bir xəstəliklə rastlaşmamışıq. Onları dinlədikcə insanın nəfəsi daralır. Evdə darıxmağa bənzəmir bu. Neçə ay, neçə gün, neçə saat evdə qalmaq olar, bilmirəm. Bildiyim, nəfəssiz bir neçə dəqiqədən artıq yaşamaq mümkün deyil. Nəfəsim çatmır, kömək eləyin. Təngi nəfəsi belə, yəni yardım istəyirlər. Biz də mütəxəssislər tərəfindən və ixtisaslaşmış yardım göstəririk. Doktor, biz yarım saat müddətində olar ki, bax bu geyimlərdəyik, müsahibə üçün hazırlaşmışıq. Ancaq həqiqətən mənim üçün nəfəs almaq da, sizi görmək də hətta çətin deyil, əyinəklərim tərləyir. Bu mənada siz neçə saat bax bu cür geyimlərdə fəaliyyət göstərirsiniz, işləyirsiniz? Biz hər gün 8 saat, artıq 29-undan biz buradayıq. Yəni, bizim üçün də çox çətindir bu geyimlərdə hərəkət eləmək, xəstəyə müdaxilə eləmək də çətindir. Çünki siz artıq yarım saat ərzində əgər bu şeyləri hiss edirsiniz də, biz 8 saat dayanmadan, heç bir ehtiyacımızı ödəmədən biz bunlar bu geyimlərdə məcburuq. Nə gedirsiniz mi, evlərinizə gedirsiniz? Biz artıq 29-undan ailəmizdən, övladlarımızdan yəni kənardayıq. Bütün bu fədakarlığın qarşısında evdə qalmaq çoxmu çətindir? Cavab üçün hələ də tərəddüd edirsinizsə, xəstələrə qulaq verin. Xəstələrin arasında xüsusilə yaşı 60-dan çox olanlar üstünlük təşkil edir, ancaq gənclər də mövcuddur. Ən dəhşətlisi bəlkə də deyərdim budur ki, onların arasında tibb heyətindən, səhiyyə işçilərindən olanlar da var. Elə növbəti müsahibim də həkimdir. Allah sizə şəfa versin, özünüz təqdim edin zəhmət olmasa. Mən Kömül Xəlilova, 13 saylı uşaq poliklinikası, sahə pediatrı. Necə yoluxdunuz Könül xanım? Sözünüzcə biz necə yoluxduğumuzu xatırlamırıq, amma ilkin əlamətləri xatırlayırıq ki, ayın 31 günü mən axşam gördüm tək-tək öskürək, 37-3 qızdırma. Yəni belə şübhələndim özümdən. Xatırlamıram ki, qrip olum, yəni bildiniz necə. Yəni bu xəstəliyə tövsiyə edərdim ki, çox ciddi yanaşsın. Çünki mən özüm də həkim idim, baxmayaq maska ilə, əlcəklə evdən çıxırdım. Amma cəmaatın çöldə üzü açıq. Mən onlara nəinki tövsiyə, mən onlara yalvarıram. Etməsinlər belə. Çünki bu xəstəlik çox ciddi xəstəlikdir. Siz görürsünüz, mən hal-hazırda burnumda oksigen aparatı var. Əgər onu çıxarsalar, mən artıq nəfəs ala bilmirəm. Zavoda da gedirdim, müştərilərim də var. Yəni, dükanları işləyirəm, təmassı oluram, maskasız təbii ki, çıxmırdım. Məndə olmayıb, yəni, nə qızdırma olub, nə öskürək, nə baş ağrısı, nə baş gizəllənmə, heç nə olmayıb məndə. Sadəcə olaraq analizi götürdüm, analizin cavabı müsbət çıxdı. Covid-19-a yoluxanların sayı durmadan artır. İndi dəqiq rəqəm yazmağa çətinlik çəkirəm. Çünki bu materialı hazırlayana qədər rəqəmlərdə dəyişiklik olacaq. Bu sayın azalmağa doğru getməsi hamımızın arzusudur. Ancaq arzulamaq azdır. Fədakarlıq etmək, dözmək, tövsiyələrə əməl etmək lazımdır. Bizdən evimizdən uzaqda, övladlarımızı görmədən, ölümcül xəstəliklə üzbəüz işləmək tələb olunmur. Tələb olunan evdə qalmaq, əlləri yumaq, maska əlcək taxmaq kimi sadə tövsiyələrə əməl etməkdir. Bugün buna hövsələsi çatmayanlara sabah nəfəs aparatları çatdırmaq mümkün olmayacaq.
Ayşem Rüstemova, Urfan Əliyev, Xəbərlər.